الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين، وأشهد أن لا إله إلا الله وأشهد أن محمدا عبده ورسوله. أما بعد، bugün 15-ci dərsə başlayırıq və müəllif İbn Əbil İzz Əl-Hənəfi, Allah ona rəhmət eləsin, 82-ci beytdə belə demişdir: وَبَعْدَهُ قَدْ أَوْرَدُوا مَا كَانَ فِي يَوْمِ حُنَيْنٍ ثُمَّ يَوْمِ الطَّائِفِ. Ondan sonra Hüneyn günü, sonra isə Taif günü baş verənləri qeyd ediblər. وَبَعْدَهُ اَيْ بَعْدَ فَتْحِ مَكَّةَ فِي سَنَةِ ثَمَانٍ. Ondan sonra, yəni 8-ci ilin, hicrətin 8-ci ilinin Məkkənin fəthi günündən sonra, yəni bu hadisələr Məkkənin fəthindən sonra hicrətin 8-ci ilində baş verib. قَدْ اَوْرَدُوا اَيْ اَهْلَ الْعِلْمِ بِالسِّيَرِ وَالْمَغَازِ فِي مُصَنَّفَاتِهِمْ. Qeyd ediblər, varid ediblər, yəni sira barədə, məğazi barədə yazanlar öz kitablarında bunu qeyd ediblər. مَا كَانَ فِي يَوْمِ حُنَيْنٍ وَتُسَمَّ اَيْضًا غَزْوَةُ اَوْطَاس وَهُمَا مَوْضِعَانِ بَيْنَ مَكَّةَ وَالطَّائِفِ فَسُمِّيَتِ الْغَزْوَةُ بِاسْمِ مَكَانِهَا وَتُسَمَّ اَيْضًا غَزْوَةُ هَوَازِنْ لِأَنَّهُمُ الَّذِينَ اَتَوْ لِقِتَالِ رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهُ وَسَلَّمْ. Demək, Hüneyn günü baş verənlər, Hüneyn döyüşü, həmçinin Avtas döyüşü də adlanır. Və həm Hüneyn, həm də Avtas Məkkə ilə Taif arasında bir yer adlarıdır, yəni iki yer adıdır. Yaxın, bir-birinə yaxın olan iki yer adıdır. Və bu döyüş də, bu yürüş, bu döyüş də həmçinin öz yerinə görə belə adlanmışdır. Və başqa bir adı da Həvazin döyüşüdür. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmə onu ilə yəni döyüşməyə gələn qəbilənin adıydı. Yəni, bu döyüşdə iştirak edən qəbilənin adı Həvazin qəbiləsi idi. Thumma yawmi taifi, yəni ghazwata taif, və kənət fi şəvvali sənətə thəmənin. Sonra isə Taif günü baş verənlər, yəni Taif yürüşü günü baş verənlər. Bu da hicrətin 8-ci ilinin Şəvval ayında baş vermişdir. Həythu rəcəə aleyhissalatu vəssəlamu min Hüneyn, fələm yədxul Məkkətə həttə ətəb Taif. Peyğəmbər sallallahu aleyhi və səlləm Hüneyndən qayıtdıqdan sonra Məkkəyə girmir, Taifə keçir, yəni Taifə gedir. Fəhasarahum fəstəəsav və təmənnəu və rəcə aleyhissalatu və səlam dünə ən yəkunə qitəl. Və bu yürüşün də, yəni bu yürüşdə nə baş verir? Peyğəmbər sallallahu aleyhi və səlləm onları demək, mühasirəyə alır, Taifi mühasirəyə alır, lakin onlar təslim olmurlar, müqavimət göstərirlər və Peyğəmbər sallallahu aleyhi və səlləm döyüş baş vermədən geri qayıdır. Sonra növbəti beyt 83-cü: وَبَعْدُ فِي ذِي الْقَعْدَةِ اِعْتِمَارُهُ مِنَ الْجِعْرَانَةِ وَاسْتِقْرَارُهُ. Sonra Zilqadə ayında Cəranədən ümrə etməsi və qərar tutması. وَبَعْدُ فِي شَهْرِ ذِي الْقَعْدَةِ كَانَ اِعْتِمَارُهُ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ مِنَ الْجِعْرَانَةِ مَوْضُعٌ بَيْنَ مَكَّةَ وَالطَّائِفِ وَهُوَ إِلَى مَكَّةَ أَقْرَبُ. Demək, bu ilin, yəni hicrətin 8-ci ilinin Zilqadə ayında, Zilqadə yəni ilin 11-ci ayı, Zilhiccə sonuncu 12-ci aydır, Zilqadə ondan bir ay əvvəl, yəni bu ilin sonunda Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkə ilə Taifin arasında, Məkkəyə daha yaxın olan Cəranə adlı bir yerdən ümrə edir. وَاسْتِقْرَارُهُ اَيْ فِي الْجِعْرَانَةِ بِضَعَ عَشْرَةَ لَيْلَ. Demək, həmən o Cəranə deyilən yerdə, yəni Taifdən sonra Məkkə yolunda, Məkkəyə daha yaxın bir yolda Cəranə adlanan yerdə Peyğəmbər sallallahu aleyhi ve sellem 10 neçə gün qalır,
sonra isə summa ətəmara minhə, sonra isə oradan ümrə edir. Vələmmə fərəğə Rasulullah sallallahu aleyhi və səlləmə min umratihin sarafə iləl Mədinə və ümrə etdiyidən sonra isə Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinəyə qayıdır. Və istəxləfə alə Məkkətə Əttəb əbnə Əsid və huvə dünəl 20 sənə və Məkkədə ümrə edib qayıtdıqdan sonra Məkkədə öz yerinə, yəni bir vəli kimi, bir əmir kimi Əttəb İbn-i Əsid adlı səhabini təyin eləyir, yəni tapşırır ona və onun da o vaxtı 20-dən az yaşı olur. Sonra müəllif deyir, وَبِنْتُهُ زَيْنَبُ مَاتَتْ ثُمَّ مَوْلِدُ إِبْرَاهِيمَ فِيهَا حَتْمَا Qızı Zeynəb vəfat etdi, sonra isə yəqinliklə İbrahimin doğulması. وَبِنْتُهُ زَيْنَبُ مَاتَتْ اَيْ كَانَ مَوْتُ زَيْنَبَ بِنْتِ النَّبِيِّ صَلَّى اللَّهِ عَلَيْهِ وَسَلَّمَ ثم حرف عطف يقصد الترتيب والمهلة أي وبعده بشهور مولد إبراهيم أي ابن النبي عليه الصلاة والسلام فيها أي في هذه السنة سنة ثمان من الهجرة حتما أي يقينا دمي برضا مالف دير كي شيخ عبد الرزاق دير كي Peyğəmbər sallallahu aleyhi və səlləmin qızı Zeynəb də bu il, yəni hicrətin 8-ci ilinin sonlarında vəfat eləyir. Daha doğrusu, bu ildə vəfat eləyir. Yəni, hicrətin 8-ci ilində vəfat eləyir. Ondan sonra isə, və bunu deyir ki, yəqinliklə, yəni dəqiq bilinir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin oğlu İbrahim Zeynəbin ölümündən bir neçə ay sonra anadan olur. Və sonra deyir ki, yəni bunu yəqinliklə bilir alimlər ki, İbrahim Zeynəbin ölümündən bir neçə ay sonra dünyaya gəlir. وَكَانَتْ وَفَاتُهَا فِي أَوَّلِهَا وَمَوْلِدُهُ فِي آخِرِهَا Və sonra da deyir ki, və bunu İbn Həcərdən, həmçin Zəhəbidən rivayət eləyərək deyir ki, demək Zeynəbin, Allah ondan razı olsun, vəfatı 8-ci ilin əvvəlində idi, İbrahimin isə, Allah ondan razı olsun, əleyhiməssələm, doğulması 8-ci ilin sonunda baş verib. Və sonra da keçirik növbəti beytə. Və vəhəbət növbətəhə li Aişə səudətü mədəmət zəmənən Aişə. Sonra da deyir ki, Səudə həyatının sonuna qədər olan növbəsini Aişəyə hədiyə etdi. Bu barədə danışmışıq. Ey ənnə ümməl mümininə Səudətə radiyallahu ənhə vəhəbət yəvməhə və leylətəhə لأم المؤمنين عائشة رضي الله عنها طلبا لرضا النبي عليه الصلاة والسلام والبقاء معه صلوات الله وسلامه عليه Yəni bu ildə möminlərin anası Səudə möminlərin anası Ayşəyə öz günü və gecəsini yəni Peyğəmbər sallallahu aleyhi ve sellem onların arasında böldüyü və ona düşən gününü və gecəsini Ayşəyə hədiyə edir. Bunu da nə üçün edir? Peyğəmbər sallallahu aleyhi və səlləmin razılığını qazanmaq üçün və onunla bərabər qalmaq üçün, onun zövcəsi şərəfindən yəni davam etməsi üçün. Və qadrəval imamu tirmiziyu fi cəmi'ihi min hədith ibn Əbbasin radiyallahu anhümə ənəhu qal xəşyət səudətü ən yutalliqəhən nəbiyyü sallallahu aleyhi və səlləm fəqalət lə tutalliqni və əmsikni və cəal yəvmi li Aişə fəfəal. فنزلت فلا جناح عليهما أن يصلح بينهما صلحا والصلح خير və İmam Tirmizi Cəmi əsərində İbn Abbasdan rivayət elədiyi bir hədis var ki, İbn Abbas deyir ki, Allah onlardan razı olsun, Səudə qorxdu ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu
boşayar. Və ona görə də ona belə dedi. Məni boşanma, məni boşama, məni saxla, günümü isə Ayşəyə ver. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də bunu elədi və buna görə Allah Taala bu ayəni nazil elədi ki, onların öz aralarında razılığa gəlməsində, sülh bağlamasında bir günah yoxdur. Sülh daha yaxşıdır. Yəni, əgər ərlə arvad öz aralarında hansısa razılığa gəlirlərsə, günlərin bölüşməsində, həmçinin ərin ona xərcləməsi barədə hər hansısa bir razılığa gəlirlərsə, qadın hansısa hüquqlarından keçirsə və s. Burada bir günah yoxdur. Sonra davam eləyir müəllif növbəti beytə və deyir ki, وَعُمِلَ الْمِنْبَرُ غَيْرَ مُخْتَفِي وَحَجَّ عَتَّابُ بِأَهْلِ الْمَوْقِفِي Deyir ki, gizli olmayan minbər düzəldildi, yəni gizli olmayan yerdə minbər düzəldildi və ətdəb məvqif əhlinə, yəni insanlara, müsəlmanlara həcc etdirdi. وَعُمِلَ الْمِنْبَرُ الَّذِي كَانَ يَخْطُبُ عَلَيْهِ النَّبِيُّ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ Qayra muxtəfi, ey fi məkənin beyinin minəl məscid. Demək, bu ilin hadisələrindən də biri nədir? Peyğəmbər sallallahu aleyhi və səlləmin üzərinə çıxıb xütbə verdiyi minbər bu ildə hazırlanır, düzəldilir və o məscidin, yəni görünən, açıq aydın bir yerinə qoyulur. Qala ibnül əsir, və fi sənəti təmənin, عمل منبر رسول الله صلى الله عليه وسلم فخطب عليه ابن الأثير رحمه الله deyir ki 8-ci ildə peyğəmbər sallallahu aleyhi ve sellemin minbəri düzəldilir və o onun üzərində xütbə verir və kənə yaxtubu ilə cizin fəhənnəl cizu hətə səmiən nəsu səvtə və deyir ki əvvəllər peyğəmbər sallallahu aleyhi ve sellem bir kötü üzərində, belə deyək, xütbə verirdi və artıq minbər düzəldiləndən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem daha o kötüyün yanında, üstündə xütbə vermədiyinə görə kötü təsirlənir, ah çəkir və insanlar da onun səsini eşidirlər. Fənəzələ iləyhi fəvada yədəhu aleyhi fəsəkən və deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onun yanına enir və əlini onun üstünə qoyur və o bundan sonra sakitləşir. Və huva avvalu minbərin umilə fil İslam. Və bu minbər İslamda düzəldilmiş ilk minbər. Əfisə Buxari Cəbir ibn Əbdillah rəziyallahu anhumə ən əmraətən minəl ənsar qalət li rasulillahi sallallahu aleyhi və səlləm ya rasulallah ələ əcəalu ləkə şeyən təqudu aleyh fə innəli ğuləmən nəccara. Səhih Buxarədə Cəbir ibn Abdullahın rəvayət elədiyi hədisdə gəlir ki, ənsarlardan olan bir qadın Allah elçisinə sallallahu aleyhi ve sellem belə deyir, Ey Allahın elçisi, mən sənin üçün, sənin üstündə oturacaq bir şey düzəldim mi? Çünki mənim oğlum, yəni nəcar olan oğlum var. Qalə inşid və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər istəyirsənsə, Yəni, istəyirsənsə, elə. Qalə fəəmilət ləhul minbar və o qadın Peyğəmbərə sallallahu aleyhi ve səlləm minbər düzəldir. Fələmə kənə yəvmül cümə qaədə nəbiyyü sallallahu aleyhi ve səlləmə aləl minbər illədi suni və cümə günü olduqda Peyğəmbər sallallahu aleyhi ve səlləm o düzəldilmiş minbərin üzərində oturur. Fəsahətin nəxlətü ləti kənə yaxtubu indəhə hətə kədət ən tənşaq və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin bu minbər düzəldilməmişdən öncə yanında xütbə verdiyi xurma ağacı əyilir, uzanır, hətta o yerə qədər ki, az qalır ki, paralansın. Fənəzələn nəbiyyü sallallahu aleyhi və səlləm hətta əxədəhə fədamməhə iləyh Və Peyğəmbər sallallahu aleyhi və səlləm minbərdən enir və ağacı yəni götürür və özünə çəkir, yəni bir növ qucaqlayır kimi. Fəcəalət təinnu əninə səbiyyilləzi yusəkkətu
hətta istəqarrat. Və ağac da sanki körpə bir uşaq, necə ki ağlayar və onu sakitləşdirərlər, elə başlayır ağlamağa, zarıldamağa. Yəni və Peyğəmbər sallallahu əleyhi və səlləm yəni onu sanki bir balaca körpə uşaq kimi sakitləşdirir və o sakitləşir. Qalə bəkət alə mə kənət təsməu minə zikr və deyir ki, bu ağac əvvəl eşitdiyi zikrə görə ağlayır. Yəni, artıq biləndə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm o mübarək sözlərini, o zikri onun yanında danışmayacaq, buna görə deyir ki, həmən ağac ağlayır. Və bu da yəni təəccüblü gəlməməlidir. Hamısı Allahın məxluqlarıdır və biz bunlara iman edirik və bu səhih sünnədə əgər varid olubsa, cansız, yəni bir əşyanın danışmağı, ağlamağı və ya bilirsiniz hədislərin birində canavarın danışmağı gəlir. Yəni biz Allah və Rəsulunun bizə xəbər verdiyi hər bir şeyə iman gətiririk, hər bir şeyə inanırıq. Və bu da o hədislərdən biridir. Və həccə Əttab ibn Əsid radiyallahu anhu qalə ibn Həcər fil isabə əsləmə yevməl fəthi və istəmələhu nəbiyyü aleyhi salatu və səlamu alə Məkkətə ləmmə sərə ilə Hüneynin və istəmər və qilə innəmə istəmələhu bə'də ən rəcə minət Taif və həccə bin nəsi sənətəl fəth bi əhlil məvqifi qalə ibn Kəthir fəkənə əvvəl mən həccə bin nəsi min umərail muslimin. Demək, Əttab ibn Əsid insanlara həcc etdirdi. İbn Həcər rəhməhullah İsabə kitabında deyir ki, bu sahabi Əttab ibn Əsid fəth günü, yəni Məkkənin fəth günü İslam'a gəlir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onu özü Hüneynə çıxanda onu Məkkəyə başçı vəli təyin eləyir və ondan sonra da davam eləyir. Və belə də deyilib ki, yəni bəzi alimlər isə belə deyirlər ki, Taifdən qayıtdıqdan sonra onu Məkkəyə vəli, yəni vəli təyin eləyib. Və fəth ilində də, yəni hicrətin 8-ci ilində nə edir? Həmən sahabi Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri ilə insanlara həcc elətdirir. Yəni ki, Məkkədə Məkkənin başçısı olur və Məkkədəki insanlara, mövqif əhlinə həcci o elətdirir. Və İbn Kəsir deyir ki, o, yəni Əttab ibn Əsid, müsəlmanların əmirlərindən insanlara həcc elətdirən ilk insan olur, ilk əmir olur. Aydındır. Sonra davam eləyirik və növbəti beytdə müəllif rəhməhullah deyir: "Thumma Tabuk qad qaza fi at-tasi'ah və hadd masjid ad-dirar rafi'ah." Sonra 9-cu ildə Tabuka yürüş etdi və zərər, düşmənçilik qaldıran məscidi dağıtdı. Artıq bu beytdən başlayır hicrətin 9-cu ilinin hadisələri. "Thumma Tabuk qad qaza fi at-tasi'ati fi at-tasi'ah" أي أن النبي عليه الصلاة والسلام في هذه السنة السنة التاسعة من الهجرة غزا تبوك. يعني Peygamber sallallahu aleyhi ve sellem hicretin 9. ilinde Tabuk'a yürüyüş teşkil edilir. قال الحافظ ابن كثير في الفصول ولما أنزل الله على رسوله قاتل الذين لا يؤمنون بالله ولا باليوم الآخر ولا يحرمون ما حرم الله ورسوله ولا يدينون دين الحق من الذين أوتوا الكتاب حتى يعطوا الجزية عن يد وهم صاغرون. İbn Kəsir Əl-Fusul kitabında deyir ki, Allah Teala öz elçisinə bu ayəni nazil etdikdə, ayə Tövbə surəsinin 29-cu ayəsidir. Allah Teala buyurur: "Kitab verilənlərdən, yəni kitab əhlindən, Yahudi və Xristianlardan olan nə Allaha, nə də axirət gününə iman etməyən, Allahın və Rəsulunun haram etdiyini haram görməyən və haqq dinə tapınmayanlarla
vuruşun. O vaxta qədər ki, onlar öz əlləri ilə, yəni zəlil şəkildə cizyə ödəsinlər. Aydındır, yəni Allah Taala artıq kitab əhli, iman etməyən kitab əhlinə vuruşmağı Peyğəmbərimizə sallallahu əleyhi və səlləm əmr edir ki, vuruşsun, onları İslam'a dəvət etsin. Əgər onlar İslam'a qəbul eləməzlərsə, onda müsəlmanlara cizyə verməlidirlər. Cizyə vergisi ödəməlidirlər, can pulu verməlidirlər, belə deyək. Və ona görə də İbn Kəsir deyir ki, bu ayə nazil olunduqda, nə də Rasulullah sallallahu əleyhi və səlləm əhləl-Mədinə və mən həvləhum minəl-Ərabi iləl-Cihəd. Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinə əhlini, həmçinin onun ətrafında olan yəni qəbilələri, bədəviləri, belə deyək, cihada səsləyir, cihada həvəsləndirir və ələməhum bi qazvi rum və onlara, demək, Ruma yürüş edəcəklərini elan edir. Və dəlikə fi Rəcəb min sənəti tis'in. Bu da 9-cu ilin Rəcəb ayında baş verir. Və kənə lə yuridu qazvətən illə varrə bi qeyrihə illə qazvətəhu hədihi fə innəhu sarrəhə ləhum bihə liyətəəhəbu lişiddəti əduvihim və kəsrətih. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin adətindən idi ki, o hansısa bir istiqamətə, hansısa bir yerə, şəhərə yürüş etmək istəyərdisə, başqa bir şey deyərdi. Yəni, başqa bir yeri göstərərdi ki, yəni düşmənlərin cəsusları və s. Yəni, xəbər yayılmasın ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hara yürüş etmək istəyir. Yəni, başqa bir şey göstərərdi, lakin öz yəni, düzgün bildiyi yerə yürüş edərdi. Yalnız bu yürüşdən başqa, Rum yürüşündən başqa və bu da nə üçün? Çünki Rumların gücü çox idi, sayları çox idi və Peyğəmbər sallallahu aleyhi ve sellem əvvəlcədə müsəlmanlara xəbər verdi ki, onlar qoyu yaxşı hazırlaşsınlar. Və dəlikə xinə tabəti thimaru və kənə dəlikə fi sənətin mücdibə və deyir ki, fətəəhəbəl müslimunə lidəlik və deyir ki, bu da meyvələrin yetişdiyi vaxta baş verdi və bu il isə nə idi? Quraqlıq olan il idi və müsəlmanlar da bunun üçün hazırlaşdılar. Yəni, artıq Tabuka yürüş etmək üçün müsəlmanlar hazırlaşdılar. Və ləmmən təhə ilə hünəkə ləm yəlqə qazvə və rəə ənə duxuləhum ilə ardı şəmi bi hədihi sənəti yəşüqqü əleyhim fə əzəmə ələ rücu' və artıq ora çatdıqda, Tabuka çatdıqda Peyğəmbər sallallahu aleyhi və səlləm döyüş baş vermir. Yəni, onları qarşılayacaq qoşun görmür. Çünki Rumlular nə idi? Allah Taala onların qəlblərinə qorxu salmışdı və onlar yəni döyüşə çıxmamışdılar. Peyğəmbər sallallahu aleyhi və səlləmin qabağına çıxmamışdılar və Peyğəmbər sallallahu aleyhi və səlləm də elə düşündü ki, bu il Şama girmək, Şam torpağına girmək, yəni bu il girib onlarla döyüşsələr, yəni fəth etmək istəsə, müsəlmanlara ağır olar. Və ona görə də belə qərara gəldi ki, geri qayıtsın. Yəni bu yürüşdə də nədir? Döyüş baş vermədi. Və həddən nəbiyyü sallallahu aleyhi və sələm məsid-ad-dırari ləmmə rəcəə min təbuk. Rafiə, ey rafiəni dırara, əllədi buniyə hədəl məsidu li əclih. Və bu ildə həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm Tabukdan geri qayıtdıqda Dırar məscidini sökür. Və bu Dırar məscidi də eşitmişsiniz, yəni müsəlmanlara qarşı düşmənçiliyin, yəni zərər verməyin mərkəzi idi. Onun üçün tikilmiş, o niyyətlə tikilmiş bir məscid idi, münafiqlərin hiləsi idi və Allah Taala bunu Peyğəmbərimizə sallallahu aleyhi ve sellem bildirəndən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bu məscidi sökür. Və bunun da məşhur qissəsi var, Quran-Kərimdə keçir və həmçinin sünnədə də onun şərhi var. Lakin burada müəllif
nə də şərhçi buna geniş şəkildə toxunmayıb. Kim fayda kimi istəyirsə, başqa kitablara, başqa dərslərə qayıda bilər. Və sonra növbəti beyt, 88-ci beyt. Və həccə bin nəsi Əbu Bəkrin və Səm tələ bəraətən Aliyun və Hətəm. Əllə yəhüccə müşrikun bə'du vələ yatufə ərin zəbi əmrin fəələ. Deyir ki, bu 88-89 iki beyt oxuduq. Deyir ki, Əbu Bəkr insanlara həcc etdirdi və orada Əli bəraəni oxudu. Bəraəni Tövbə surəsi və qəti bəyan etdi ki, bundan sonra müşrik, heç bir müşrik həcc etməyəcək və çılpaq halda heç kim tavaf etməyəcək. Onlar bunu əmrə görə etdilər. Yəni, Peyğəmbər s.ə.v-dən əmr almışdılar ona görə. Və səmmə tələ bəraətən Aliyun. Daha doğrusu, ondan qabaq, və həccə bin nəsi Əbu Bəkrin, eyfi sənəti təsiəti minəl hicrə. Həccə Əbu Bəkrin, radiyallahu anhu bin nəs. Demək, Əbu Bəkr insanlara həcc etdirdi, yəni hicrətin 9-cu ilində. Və səmmə tələ bəraətən Aliyun, ey və hünəkə tələ Aliyun, radiyallahu anhu, bəraətun minəllahi və rəsulihi iləl-ləzinə əhəddun minəl-müşrikin. Əli radiyallahu anhu bəraəni, yəni Tövbə surəsini oxudu. Yəni, Tövbə surəsinin birinci ayəsi belədir ki, Allah Taala buyurur, bu, Allahdan və rəsulundan əhd bağladığınız müşriklərlə əhdlərin kəsilməsinin, pozulmasının bəyanıdır. Və hətəmə vəl-hətmul əmrul qatı əllə yəhüccə müşrikun bə'du vələ yatufə ərin ləənnə əhlə şirki kənu bəqin ələ həlihimus səbiqə fil həc. Və demək, burada nə demək istəyir? Bu ildə, hicrətin 9-cu ilində Peyğəmbər sallallahu aleyhi və səlləm özü həc eləmir. Və Əbu Bəkri insanlara əmir təyin edir və onun başçılığı altında insanları Məkkəyə həcc eləməyə göndərir. Və onlar çıxdıqdan sonra Peyğəmbərimizə sallallahu aleyhi və səlləm Tövbə surəsi nazil olur. Və bu ayənin də mənası odur ki, birinci ayənin bəraəniyə görə deyilir. Yəni, Allah Taala bununla elan verir ki, artıq müsəlmanlarla müşriklərin arasında olan əvvəlki əhd, əvvəlki sülh artıq nədir? Keçərli deyil. Artıq Allah tərəfindən ləvq olunur. Əhdlər ləvq olunur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də bunu insanlara həcdə bəyan eləmək üçün, elan eləmək üçün əlini, Allah ondan razı olsun, Əbu Bəkrin arxasıca demək, Məkkəyə göndərir. İnsanlara qəti şəkildə bunu bəyan etsin ki, və bəyan etsin ki, bundan sonra heç bir müşrik həcc etməyəcək, yəni müşriklər həccə buraxılmayacaq və Kəbəni də heç kim çılpaq şəkildə tavaf etməyəcək. Çünki Məkkə müşriklərinin, yəni o vaxtki İslamdan qabaqki müşriklərin yəni pis adətindən idi ki, onlar tavafı çılpaq şəkildə edirdilər. Və bu da İslama zidd olduğuna görə Allah Taala bunu qadağan eləyir. Aydındır. Və sonra da deyir ki, şeyx Fəfis Sahihəyni min hədisi Əbi Hurayrə radiyallahu anhu ənəhu qal bəəthəni Əbu Bəkrin fi tilkəl həccəti fi müəddininə bəəthəhum yəvmən nəhri yüəddinunə biminə əllə yəhüccə bəədəl əm müşrikun və lə yatufə bil beyti uryan. Buxari və Müslimdə Əbu Hurayrənin hədisi keçir ki, Allah ona razı olsun, o belə demişdir. Əbu Bəkr məni həmən ildə minada elan etmək üçün, yəni Qurban bayramı günü göndərdikləri, yəni çağıranların, yəni elan edənlərin
yəni bərk səslə çağırışçıların içində məni də nənədi göndərdi. Yəni Əbu Bəkr, Əbu Hüreyranı və bəzi başqa səhabələri də nəyir? Yəni həc vaxtı qurban bayramı günündə, Zilhicə ayının 10-unda nəyir? Minada insanları bərk səslə səslənsinlər deyə, elan etsinlər deyə göndərir ki, göndərir və onlara tapşırır ki, elan etsinlər ki, bundan sonra, bu ildən sonra heç bir müşrik həc etməyəcək və həmçinin də çılpaq şəkildə Kəbəni tavaf etməyəcək. Və sonra ravi deyir ki, Hümeyd ibn Əbdürrəhman ibn Əvf Thümmə ardəfə Rasulullahi sallallahu aleyhi və səlləmə bi Ali ibn Əbi Talib və əmərəhu ən yüəddinə bi bəraəh. Qalə Əbu Hüreyrə, fəəddənə mə'nə Aliyyun yəvmən nəhri fi əhli minə bi bəraəh və ən lə yəhüccə bədəl əmi müşrik və lə yətufə bil beyti uryan. Və deyir ki, sonra Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni qıssənin əvvəlini danışır ki, Əbu Bəkrın arxasıca Əli ibn Əbi Talibi də göndərir və ona əmr edir ki, o bəraəni elan eləsin. Yəni, bu nazil olan ayələri və bunun da yəni, mənası nədir? Artıq müşriklərlə əhd qalmayıb, artıq onlar Kəbəyə buraxılmayacaqlar. Və Əbu Hüreyrə da deyir ki, Əli bizimlə bərabər Qurban bayramı günü, Nəhr günü Mina əhlinə bəra eylə neynədi? Çağırış etdi. Yəni, bərk səslə qışqırıb insanlara bildirirdilər yəni, nazil olmuş ayəni və yeni hökmü. Və burada da nə qeyd olunurdu? Bu ildən sonra heç bir müşrik həc etməyəcək və heç kim çılpaq şəkildə Kəbəni təvaf etməyəcək. Zə bi əmrin fəalə ey Əbu Bəkrin və Ali radiyallahu anhümə fəalə zəlikə bi əmrin minən nəbiyyi sallallahu aleyhi və səlləm. Yəni, Əbu Bəkr də, Əli də bunu kimin əmri ilə eləmişlər? Peyğəmbərimizin əmri ilə sallallahu aleyhi və səlləm. Və 90-cı beytdə də müəllif deyir ki, Və cəətil vufudu fiyhə tətra, hədə və min nisəhu ələ şəhra. Bu ildə ard-arda elçilər, yəni vafd, vufud, yəni elçilər, göndərilənlər, yəni nümayəndə heyətləri gəldi və o, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem qadınlarını bir ay tərk etdi. Və cəətil vufudu fiyhə eyissənətə təsiətə minəl hicra. Bu ildə vufudlar, yəni nümayəndə heyətləri, yəni dəstələr gəldi, yəni hicrətin 9-cu ilində. Və yüsəmmə dəlikəl əm əmul vufud. Ona görə də bu il məhz yəni vufudlar, yəni dəstələr, göndərilənlər ili adlandırıldı. Likəsratil vufudil ləzinə cəu ilə nəbi əleyhissalət və sələm. Çünki onların sayı çox idi. Bir çox yerlərdən, bir çox qəbilələrdən Peyğəmbərimizə sallallahu aleyhi və səlləm dəstələr, yəni elçilər göndərilmişdi. Tətra ey vafdən bədə vafdin mütətəbi'in qal ibn Kəthir və təvatəratil vufudu hədihis sənə və mə bədə hələ Rasulillahi sallallahu aleyhi və səlləm müzəinətən bil İslami və dəxilinə fi dinillahi əfvacə. Tətra beytdə keçir, bunun mənası odur ki, yəni bir-birinin ardıca. Və İbn Kəthir də deyir ki, bu ildə və bundan sonraki ildə Allah Rasuluna sallallahu aleyhi və səlləm demək, göndərilən yəni elçilər, nümayəndə heyətləri çoxaldı, yəni çoxlu gəldilər və onlar gəlib öz İslamlarını, İslama girdiklərini elan edirdilər və dəstə-dəstə Allahın dininə girirdilər. Hədə və min nisəhu ələ şəhra kəmə cəhəfi sahihəyni ənnən nəbiyyə sallallahu aleyhi və səlləm ələ min nisəihi şəhra fələmmə mədə 29 yəvmən qədə əvrəh. Və bunun mənası nədir? Yəni, bir ay bu ildə Peyğəmbər sallallahu aleyhi və səlləm yəni, zövcələrindən bir ay ayrı düşür, onları tərk eləyir. Bunun da mənası odur ki, necə ki, Buxari və Müslimin səhihlərində gəlib, Peyğəmbər sallallahu aleyhi və səlləm and içir ki, bir ay ərzində qadınlarına
toxunmayacaq, qadınlarının yanına girməyəcək və 29 gün keçdikdən sonra səhər və ya axşam vaxtı yəni gedir, yəni zövcələrinin yanına gedir. Qilə ləhu innəki hələftə əllə tədxulə şahra və ona deyilir ki, sən axı and içmirsən ki, bir ay getməyəsən. Fəqalə innə şahra yəkunu 29 yəvmə və o da cavab verir ki, həqiqətən ay 29 gün olur. Yəni, ay 29 gündə olur, 30 gündə olur və bir ay deyəndə ikisi də nəzərdə tutula bilər və Peyğəmbər s.ə.v 29 gün yəni andını 29 gün hesab eləyir və 29 gün tamamlanandan sonra artıq zövcələrinə yaxınlaşır. Və mənə ələ min nisəhu ey hələfə aleyhissalatu vəssəlamu əllə yədxul aleyhinnə şəhran kəmilə. Və bunun mənası da nədir? Yəni, Peyğəmbər s.ə.v bayaq dediyim kimi bir ay zövcələrinin yanına girməməyə and içir. Və bu barədə də, bunun səbəbi barədə də niyə görə eləyir, hansı, nəyə görə cəzalandırmaq istəyir, onları tərbiyələndirmək istəyir və s. Bu barədə də, yəni, bir kitabımız müxtəsərdir, bizə xəbər vermir və başqa dərslərdə, kitablarda fayda kimi öyrənə bilərsiniz və ya Allah əgər müvəffəq eləyərsə, haçansa məndə də alınarsa geniş şəkildə ən azından bəzi siranın bəzi hadisələrini oxumaq, keçmək o da yaxşı olar. Ondan sonra bugünə sonuncu beytimizi oxuyaq və bu da olacaq Hicrətin 9-cu ilinin son hadisələri. Thumma Nəcəşiyyə na'a və sallə aleyhi min tayibətə nələl fadlə. Sonra Nəcəşinin ölümünü elan etdi və ona cənazə namazı qıldı. O, Mədinədən bu fəziləti qazandı. Thumma Nəcəşiyyə məlikəl həbəşətilləzi həcərə iləyhi sahabətül kiramu fəəvəhum və nəsarahum və əhsənə qirahum. Nəcəşi kimdir? Nəcəşini artıq siz tanıyırsınız. Həbəşistan kralı, hansı ki, səhabələr onun yanına hicrət etmişdilər, ona sığınmışdılar və o onları qorumuşdu, onlara kömək eləmişdi, onları ikram eləmişdi. Nə ey ənnənnəbiyyə aleyhissalatu vəssəlamu, nə ənnəcəşiyyə fəəxbərə əshabəhu radiyallahu anhum bivafətih. Nə idə nə deməkdir? Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm Nəcəşinin ölümünü elan etmişdi. Öz səhabələrinə xəbər vermişdi ki, Nəcəşi ölüb. Və sallə aleyhi salətəl qaib və ona yəni qiyabi şəkildə cənazə namazı qılmışdı. Çünki Nəcəşi Həbəşistanda idi, orada ölmüşdü. Peyğəmbər sallallahu aleyhi və səlləmdən heç qarşılaşmamışdı. Lakin müsəlman olduğuna görə Peyğəmbər və onun yəni etdiyi böyük əməllərə görə Peyğəmbər sallallahu aleyhi və səlləm ona qiyabi olaraq Mədinədən öz səhabələrlə birlikdə cənazə namazı qılmışdır. Min taybətə nələl fadlə ey fənələ həzəl fadlə minəl Mədinəti heysu innən nəbiyyə aleyhi salatu və səlamu sallə aleyhi fiyhə və xalfəhu əshabuhu radiyallahu anhum. Mədinədən bu fəziləti qazanmışdığının mənası o deməkdir ki, yəni Nəcəşi bu fəziləti Mədinədən qazanmışdı. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm və arxasında da onun səhabələri, Allah onlardan razı olsun, Nəcəşiyə cənazə namazı qılmışdılar. Və fi sahihəyni ənə Rasulullah sallallahu aleyhi və səlləmə nə'an Nəcəşiyyə fil yəvmin ləzi mətə fihi xaracə iləl musallə fəsaffə bihim və kəbbərə ərbəə. Və Buxari və Müslim səhirlərində keçir ki, Allah elçisi sallallahu aleyhi və səlləm Nəcəşinin öldüyü gün onun ölüm xəbərini verir, yəni insanlara xəbər verir və musalləyə çıxır, səhabələri səf-səf düzür və 4 dəfə təkbir gətirir. Yəni, cənazə namazı qılır. Bununla da bizim 9-cu ilin hadisələri yekunlaşır və gələn dərs inşallah bu kitabda olan sonuncu dərsimizdir və 10-cu Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatında sonuncu ilin hadisələrini oxuyacaq. Allahdan istəyirəm, Allah da Allah bizi
eşidib faydalananlardan eləsin. Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin gözəl, ətirli sirasının, yəni sirasını bilənlərdən və onun həyatından, onun sirasından haqqıca ibrət götürən bəndələrdən eləsin. Vallahu ələm. Və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.